Goranboyda daha bir təsərrüfat canavarların hücumuna məruz qalıb. 5 baş qoyunu sürüdən ayırıb parçalayan yırtıcıların daha 2 qoyunu öldürdüyü də məlum olub. Yaranmış vəziyyətlə əlaqədar sakinlər həyəcanlıdırlar və baytarlar isə sürünü sahibsiz buraxmamağı tövsiyə edirlər. Canavarların hücumu bu dəfə Goranboyun Eyvazlılar və Borsulu kəndlərində baş verib. Kənd sakini Elman adı Gözəlov özünə və bir neçə kəndlisinə məxsus qoyunları otaran zaman 3 canavar xırdabuynuzlulara hücum eləyib. Səsküy edib vəhşi heyvanları uzaqlaşdırmağa çalışan çoban daha 2 canavarın da sürüyə yaxınlaşdığını görüb. Heyvanları örüşdən qaytaran zaman 7 baş qoyunun olmadığını görüb. Saat 11-ə işləmişdi, orada qoyun ötərdik. Çamlı var da bizim kətdə onunla ikimiz də bir yerdə orada qoyun otardıq, heç gəldilər, qoyunun içindən qoyun çıxardamırdıq yəni. 2 dənə canavar idi. Qoyunu da sonra qapıya gətirəndə heç tutduğunu görmədik. Qapıya gətirəndə baxdı ki, 7 dənəsi yoxdur. Canavarların sürüdən ayrılıb parçaladığı 5 baş qoyundan ikisinin sahibi olan Oqtay Xəlilov xırdabuynuzluların otarıldığı əraziyə baxış keçirsə də, heyvanların yalnız ikisinin cəsədini tapa bilib. Eyvazlılar sakinləri canavarların otlaq sahələrində tez-tez göründüyünü əsas tutaraq aidiyyatı qurumlardan kömək istəyirlər. Kəndin içinə girirlər. Gecə olanda kəndə də girirlər. Hər yerə girirlər. Mümkündür elə, bax burada bax, bu şəxsən... Saat 5-6 radələri bu məhlələrin böyründə devrə vururlar. Zirə nümayəndəmiz var, ona dedik, o da dedi ki, gəlib tədbir görəcəm, rayona zəng eləyəcəm. Hələ də ondan bəri nə xəbər var, nə pənə var. İmkan vermir də, yəni ki, imkan vermir də dolanmağa. Bunun tədbirini görülsün. Görülmürsə də, valla bizim heyvan saxlamamız mümkün deyil. Gərək qıraqda duraq. Goranboy rayon baytarlıq idarəsinin həkimləri dezinfeksiya işləri aparsa da, çıxış yolunu qoyun-quzunu sahibsiz buraxmamaqda görür. Fermerlərlə və sahibkarlarla mütəmadi maarifləndirmə söhbəti aparılır ki, heyvanları yiyəsiz buraxılmasın, həmişə olaraq heyvanların mütləq nəzarət altında saxlanması onlara tövsiyə olunur. Bu, son bir ayda rayon ərazisində qeydə alınan üçüncü analoji haldır. Nəticədə sakinlərin 20 baş qoyunu canavarlar tərəfindən məhv edilib. Fidan Muradlı, Natiq Hüseyin, Elçin Rəhimoğlu, Goranboy.